Və bir məlumatı sizə təqdim etmək istəyirəm. Onluğa düşən saat markaları var ki, onlardan da biri məhz Frank Müllerdir. Bu saat brendini istehsal edən şirkətin rəhbəri millətcə erməni Vartan Sırmakeşdir. Bu şəxs İsveçrədə 7 brend markanın 14 istehsal müəssisəsinin sahibidir. Amma ən diqqət çəkən məqam isə budur ki, Sırmakeş İsveçrədəki erməni diasporunu əsas himayədarıdır. O, Frank Müller şirkətinin Ermənistanda da nümayəndiliyini açıb və ölkənin iqtisadiyyatına çox böyük yatırımlar edir və yaxud da edirmiş deyim. Ən maraqlısı isə odur ki, bu şəxsin rəhbərliyi ilə istehsal olunan saatlarda məhz Zəngilanın vejnəli qızıl yataqlarından talanan qızıl nümunələri istifadə olunurmuş. Bu məsələnin izinə düşən Azərbaycan İsveçrədəki səfirliyi bu barbarlığı ifşa etməyə nail olub. Səfirimiz xanım İbrahimova bu haqda ölkənin birinci studiyasına danışıb. Ulaşan erməni diasporunun tanımış siması Frank Müller İsveçə saat brendinin erməni əsilli rəhbəri, eyni zamanda Goldstar şirkətinin icraçı direktoru Vartan Sırmakeşin Azərbaycan sərvətlərinin öncə işğal edilmiş ərazilərdə illərlə talan etdiyi üçün məsuliyyətə təbii ki cəlb olunmaqdadır. Və bu faktlar hazırda İsveçə ictimaiyyətində işıqlandırılır. Buna son nümunə isə Zəngilan rayonu ərazisində yerləşən Əlvan metal yataqlarından qanunsuz sahibkarlıq fəaliyyəti ilə məşğul olan Vartan Sırmakeşin nüfuzlu Tagesanzeiger qazetinin tematik dərgidə müsahibə vasitəsilə ifşa edilməsidir. Ümumiyyətlə, işğaldan azad olunmuş torpaqlarda İsveçə şirkətləri tərəfindən qızıl yataqlarının qanunsuz istismar edildiyi faktlarının üzə çıxması ilə bağlı bütün istiqamətlər üzrə çağırışlar edilir. Son hadisələrlə bağlı isə İsveçənin müvafiq dövlət qurumlarının rəhbərləri ilə, Xarici İşlər Nazirliyi ilə, əsasən də İsveçə Federal Parlamentində, Parlamentin Yuxarı Palatası Məsənat Prezidenti Hans Stokli və eyni zamanda Aşağı Palatasının Kongresin Prezidenti Isabel More çağırışlar edilib və görüşlər keçirilir. Hüseyn vurgulamaq lazımdır ki, İsveçə-Azərbaycan Parlament Arası Dostluq Qrupu mövcuddur və onun üzvləri ilə müvafiq işlər görülür və əsasən də dostluq qrupumuza yenicə cəlb olunmuş İsveçənin ən böyük partiyasının SVP Xalq Partiyası adlanan prezidenti, tanınmış siyasətçi Marko Kiyasa və Cenevrədən seçilmiş tanınmış millət vəkili Yv Nidigerlə erməni yalanların siyasi dairələrdə dayandırılması istiqamətində tərəfimizə müvafiq daxili siyasi kampaniyaya start verilmişdir.